Və mənə söylədi ki, neçə ki mən Samux rayonunda işləyirəm, vəzifədəyəm, sənə gün var, işıq yoxdur. Kanalımıza müraciət edən Samux rayon sakini Anar Məmmədov bildirir ki, o 2016-cı ildən Samux rayon qaz istismar idarəsində fəhlə kimi çalışıb və bu müddətin 3 il 6 ay ərzində Vüqar Nəsibov adlı şəxsə hər ay 100 manat pul ödüyüb. Şikayətçi əlavə edir ki, o pulu geri istəyib, lakin ailə üzvləri ilə hədələnib. Vətəndaş bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də nəticə görmüyor. Mən 2016-cı ildə Samux rayonu qaz istismar idarəsində fəhlə kimi çalışmışam. Və buna baxmayaraq 5 ilin ərzində, 3 il 6 ay ərzində Vüqara verdiyim hər ay üçün 100 manatı geri ala bilmirəm. Hədələnirəm hər gün. Ailə üzvlərimlə, özümlə hədələnirəm. Bunlara köməklik edən, yəni himayədarlıq edən Samux rayon prokurorluğunda Quliyev Ələkbərdir və Samux rayon məhkəməsində Eşkin müəllim, familiyasını bilmirəm. 19-cu yanvarda məni Samux rayon prokurorluğuna dəvət etdilər saat 11-də. Mən dərhal ora yollandım, Ələkbər müəllim məni şəxsi otağında, yəni şəxsi kabinetində məni qəbul etdi və məndən izahat alandan sonra ondan bir qədər sonra şəxsi stolundan, oturduğu stolundan qalxaraq mənə tərəf yüksək səslə məni hədələyici, təhqirami sözlərlə təhqir etdi və mənə söylədi ki, neçə ki mən Samux rayonunda işləyirəm, vəzifədəyəm, sənə gün var, işıq yoxdur. Məmur öz başınalığı baş alıb gedir. Hara gedirsən, deyirlər, get kimə şikayət edirsən, et. Mən bilmirəm, bu ölkənin prezidenti İlham Əliyev cənablarının fərmanlarına, sərəncamlarına bunlar məhəl qoymur bəyəm. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva və Daxili İşlər Naziri Kamran Əliyevə müraciət edir. O, bu məsələyə ciddi baxılmasını və onun təhlükəsizliyinin təmin olunmasını xahiş edir. Xahiş edirəm ölkə prezidenti sizdən və Mehriban xanım Əliyeva, birinci xanımımız olan sizdən və Azərbaycan Respublikasının baş prokuroru Kamran Əliyev cənablarından xahiş edirəm bu işdə mənə köməklik göstərəsiniz. Əks halda bunlar məni hədələyirlər. Milli Təhlükəsizlik Nazirimiz olan Əli Nəğriyev cənablarından təhlükəsizliyimin təmin olunması üçün sizdən zəmanət istəyirəm. Mənə söyləyiblər ki, bu işlərindən əl çəkməsən, az bir vaxtda səni və ailə üzvlərini yer üzündən siləcəyik. Xahiş edirəm, bu işdə mənə köməklik edəsiniz, bir ölçü götürəsiniz. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.